Herkese selam, karanlıklar. Yeniden hoş geldiniz. Ne de hissediyorsan diyebilirsiniz. Galiba son zenkide ne hissedemişimse eğilim şeydi aslında. Ama elbi bilinsin pek ederim yani. Hepsini tanımlıksan, elermişsen de ona göre. Neyse başlayalım tez bir zamanda. Bakın demeye artık çok taşımaya vaxtımız yoktu. Demək, makyaj maskelerinin hamısını gətirdim. Başlayaq makyaja bir nəmləndirdim. Bunu da taxmalıydım. Bu şəkildə. Belə bir tonalini var. Əslində, mən bunu öz dərimə uyğun sifariş eləmişəm. Sadəcə olaraq indi qaralmışam, yəni yay boyu. Konsillerlərlə davam edirik. Yavaş-yavaş makyajımız oturur yerinə. Belə bir şeylər də almışdım. Və indi rahat bir şəkildə qaşa keçə bilərik. Yuxarı daradım. Belə. Və sabit deyici. Bu şəkildə. Makyajdan net bunu necə göstərmirəm. Kombi falan necə göstərməmişəm sizə. Yəqin ki, eləyəcəm deyib preşinlandı. Allah haqqı. Birinci sınıfdan bir yerdə. Birinci sınıfdan bir yerdə başlamışam. Uni boyda bir yerdə olacaq da, oyda. Axır ki, çatdıq. Universitetimizin qabağındayıq. Şadı sıx günlərimiz. Təşəkkür edir, təhsil həyatlarında uğurlar arzulayır. Bakı Dövlət Universitetinin himni səsləndirir. Hər birinizə təşəkkür edirik. Demək, tədbir qutardı və bizə dedi ki, auditoriyalara gedək. Auditoriyada da, auditoriyalara gedək, amma biz hələ gedirik. Gəzdirik. Birinci yəqin ki, məmkinə gedərik, çünki bizə dərs başlayacaq. Amma onlarda... Bugün dərs olmayacaq da. Yəni, olsa da biz yalanan oturaq deyək, maksimum neyini bilərik. Korpusuma gəldik, çatdıq. Çox gözəldir, içini görsən. Ayda, hüquq korpusunu təmir edeyim, buradan səslənir. Dostlar, hal-hazırda gəlmişik və universitetin zamanındayım. Çox da uzaqlaşma istəmirəm ki, səs yayılmasın. Yəni belə, universitetimiz təmir olunub deyə, təmirdən sonra çox yaşaydı məncə. Kim Bakı Dövlət? Kim Bakı Dövlət dedisə, mütləq komentlərə altından yazsın.
Deməli dostlar, indi isə mənim korpusumdan çıxdıq və gedirik Narkan korpusuna, yəni bir saylıya hüquq fakültəsinə. Hüquq fakültəsindəyik. Çantamda nə var videomdakı şeylərdir. Oradakı şeylərdir. Bir dənə notebooku təşrif və iradlarınıza görə qoydum. Bugün hüquqda oxuyuram. Bugün dərs belədir. Bir dənə dəftər, bir dənə əska yox. Adı Əkin səsi ilə Milli İdeologiya Müzeyinin 26 sentyabr tarixində. Nə var elədi? 1927-ci ilə qədər. Sıra xadimləri artıq... Hikmi! Tənəfüs deməli. Ders qutlarımız. Səhər saat 8-dir. Görüşürüz. Necə görə ders görəydi? Fətə gəlmişik ama yer tapa bilmədik. Deyə çıxırım. Demək dostlar, metrodan çıxdıq, gəldik bulvara, metroda bir sıxlıq var idi, qələt eləyərik ki, bir dəfə o metroya minərik, yəni özümüzə söz verdik ki, bir də biz metroya minməyədik, yəni ən azı ora gedən yola da, Həzə Aslanov tərəfə, canını atan kim, təkən kim, paylaşan kim da, yəni nəysə. İndi fərqli tapmışıq, gedirik Crescent Mall-a, yəni belə. Deməli, çıxıq bütün Bakını gəzdikdən sonra yenidən çıxıb gedin evə. Amma ki, bilirəm ki, bu dəqiqə metroda çıxa bilsək, o böyük iş olacaq. Yəni belə, amma gözəl bir gün idi. Yəni, metrosuz hissələri istisna. Metroda öldük deyildikdən, yəni Allah haqqı.
gedək evə. Yəni görək sabah universitetdə başlayacağıq. Bəs sizin universitetiniz necə keçdi? Bunları kommentlərdə mənə paylaşmağı unutmayın. Universitetə gələnlər yaxınlaşırsınız. Hər biriniz möhtəşəmlidir. Yəni yenə görəcəksiniz. Yenə yaxınlaşım deyərdim. O inşaat təmimi deyən yaxınlaşsaq o da qarşılıq verəcək. Deməli dostlar, birinci dərsimiz qurtardı. Bugün universitetdəki ikinci günümdür. Bu dərsdən sonra istəyirəm ki, belə sizə 3 günlük bir paylaşım edeyim. Dərsdən sonra xiyabana gələcəyim. Dərsdən sonra ikinci qəzetin banisi olan Həsən Bəy Zərbabinin üstünə gitmək istəyirəm. Həm belə. Bundan sonra birinci 45 dəyə bitirəm, ikinci dərs olacaq və bizdə mühazirədir deyə tüm qurum qurdadır. Mən Instagramdan da izləyə bilərsiniz. Instagram sayfamda aşağılayacağım. Və zəng qurum bu gördüyünüz ərə. Bura o informasiyayı gətirilməli, bir onları şanslandırırlar. Dərsimiz bitti. Biz iki prosesinde şeye gittik.
avtobusa. Çünki bizə yer saxlamadı. Yəni sadəcə yarıdan daha doğrusu sadəcə ikimizə yer saxlamışdı. İndi gəlmişik Həsən bəy Zərdabinin qəbri üstünə. Maraqlıdır. Aha, Süleyman Rüşdən falan, hamısı var. Əkinçi qəzetinə görə də əsas məşhur insanların burada yerləşir. Jurnalistik, gələcəkdə də. Ay, sağ ol. Bizim bütün paylaşımlarımıza baxıb izləyirik. Həm də lazımdır bizə belə yerləri görmək və s. Çox bilgili. Və ənənəmizə həmişə biz ənənəvi olaraq Zərdabiyyə məzarını ziyarət edirik. Belə könüllü şəkildə tələbələri topluyuruq, birinci kursları gəlirik və orada bizim müəllimlərimiz öz qürək sözlərini deyirik. İndi mən istəyirəm, Rəşad müəllimə sözü verəyim. Jurnalistikanın müxtəlif yeni təzahürləri ortaya çıxır. Peşəkar jurnalistika mənələ gəlir ki, indi bu xaotik dövr olmasına baxmayaraq həmişə öz sambalını qoruyub saxlayacaq. Bir dənə bizə yol göstərən var, o da bizim klassiklərimizdir. Klassik mətbuatımızın onların da başında Zərdabi dayanır. Jurnalistika insan ruhunun vəziyyətidir. Zərdabinin məzarına baş çəkirik ki, ona bizim mənəvi borcumuz var. Dostlar, demək ikinci gündür və üniversitetə gedirəm. Artıq hazıram. Kombinim belə. Mən çox hazır evdə, amma səhər heç yeməmişəm. Evdə yemir, yemək götürmək gəlir. Bir-bir-bir. Üniversitədə peki ikinci günümüzdür. Birinci dərsimiz dünya ədəbiyyatı olacaq. Ondan sonra isə Miss Sakhanik müəllimimizin dərsi var. Yəni İngilizcədən ədəbiyyatımız. Belə. Yoldaşlarımdan da gözləyirəm. Bütün qrup yoldaşlarıma səslənirəm ki, torsuz gəlin. Yaxşı. Belə, burada bizim gözəl olmaqdəyimiz. Necədir tortumuz? İstədim ki, qrup adından belə bir təqdimat eləyim.
Əslində həyəcanlıyam. Videolarımda heç vaxt da həyəcanlı olmuram bilirsiniz. Amma ki, bu özəl bir duyğudur. Hər birinizi təbrik edirəm. Özünüzə təbrik edirəm. Necə deyim, ən adımlara təbrik edirəm. Və bu sahədə ən ixtisaslaşmış kadrlardan təbrik edirəm. Kızlar salam edin. Bu mənim 9-cu neçəsibdən izləyicim sən? 9-dan izləyicimdir və təsadüfən qrup yoldaşı olmuşuq. Ürək sözlərini de. Hər zaman uğurlar, sən çox sevirəm. Ay Allah. Çox sağ ol. Sən təbrik edirəm. Mən də hamı təbrik edirəm. İnşallah ki, səs eşidilir. İnşallah. Demək dostlar, bir videonun daha sonuna gəldik. Çox xoş oldu mənim üçün, həqiqətən. Hər bir qrup yoldaşını tanımaq mənim üçün xoş idi. İnşallah daha maraqlı kontentlərlə görüşəcək. Daha fərqli jurnalistikada keçirdiyim vaxtları və şəxsi inkişafla bağlı videolar paylaşacağım və siz də bunları görəcəksiniz. Hər birinizi çox amma çox sevirəm. Instagramımı aşağıda qeyd edirəm. Bu videodan sonra Instagrama keçid edə bilərsiniz. Orada da bol-bol şəkillər paylaşacağım. Belə.